29 yaşlı Zümrüd Günəşova adəti üzrə xəstəxanaya hamiləlik müayinəsinə gedib. Lakin Qobustan rayon mərkəzi xəstəxanasının həkimi onu doğuşa qəbul edib. 17 oktyabrda təbii doğuşla uşaq dünyaya gətirən ana onu görəndən sonra vəfat edib. Qadının qohumları deyir ki, ölmə səbəb ananın vaxtsız doğuşa götürülməsidir. Mənə vaxtsız doğum oldu. Ona görə də bu güc iğnələrin ona vurub, gəlini bu hala salıb. Gəlin palataya köçəndən sonra gəlinin halı dəyişib, bunda göyərmə gedib, uca həkimləri köməyə çağırıb, balaş doktorumun ağzından nəfəs verib, sinəsindən nə qədər basıblar gəlini, elə bil içəridə ciğəri əzilib. İki uşaq anası olan Zümrüdün sağlamlığında indiyə dək heç bir ciddi problem olmayıb. Qohumları belə deyir, o hər ay vaxtlı vaxtında müayinəyə gedib. Hamiləlik dövründə heç bir iynə dərman yazılmayıb. Gözde Mikailova, Qobustan rayon mərkəzi xəstəxanasının ginekologu Kifayət Rızayevanı ölüm hadisəsində günahkar bilir. Gəlini düşürdüblər, gətiriblər palataya. Elə onda gəlin ölü vəziyyətində gəlib. Böyle palataya çatan kimi də palatada canını tapşırıb. Day bir imdad yeri olmayıb. Bunun yanında qurban doktoru olub, qardaşı balaş doktoru olub, baş rollarda kifayət gedir. Körpə doğuşdan bir gün sonra Bakıdakı Elmi Tədqiqat Pediatriya İnstitutunun reanimasiya şöbəsinə gətirilib. Həkimlər uşağın vəziyyətini ağır hesab edir. Bədən kütləsi 4 kilogramdır. Daxil onda vəziyyəti ağır qiymətləndirilib. Vəziyyətin ağırlığı, tənəffüs çatmazlığı, ürək təmas çatmazlığı, nevroloji əlamətlərlə bağlı idi. Müayinə vaxtı uşaqda andan gəlmə pnevmoniya, baş beynə qanaxma birinci dərəcə və yeni doğmuş hemolitik xəstəlik qrup naqişəri diaqnozu aşkar olunub. Hal-hazırda uşağın vəziyyəti ağır stabildir. Ginekoloq Kifayət Rızayeva ittihamlarla razılaşmır və ananın hamiləliyinin 39-40-cı həftəsində doğuşa götürdüyünü bildirir. O ölüm hadisəsinin hansı səbəbdən baş verdiyini bilmir və hadisə ilə bağlı Qobustan rayon prokurorluğunda ifadə verdiyini deyir. Xanım, normal doğuş keçirmişik palataya. Hardasa bir 2 saatdan çox keçdikdən sonra qəfildən xəstənin vəziyyəti kəskinləşdi. Səhiyyə Nazirliyindən bildirirlər ki, Zümrüd Günəşovanın ölüm işi ilə bağlı tibbi ekspertizanın rəyindən sonra hər şey aydınlaşacaq. Bu işdə həkim səhv olarsa, Nazirlik həkimi qanun çərçivəsində cəzalandıracaq. Xəstəxanada uşağı Günəşov atası Zauroğlu kimi qeyd ediblər. Doğuşdan sonra uşağın atasının və qohumların başı yasa qarışdığından ona hələ ad qoyulmayıb.